3 günə yaxındır ki, Bakı şəhər Binəqədi rayonu ərazisində aclıq aksiyası keçirən Sumqayıt iş adamları rayon polis idarəsinin təzyiqi ilə üzləşiblər. İş adamı Məhəmməd Əsgərov qeyd etdi ki, bu dəqiqələrdə Binəqədi rayon polis şöbəsinin rəis müavini və polis əməkdaşları iş adamlarının aclıq keçirdiyi ünvana gəliblər və aclıq aksiyasını dayandırmağı tələb edirlər. O şirabın nömrəsində də mənə. Hara təqin edə bax sən. Eliyar, sən bunu yoluna qoy qardaş. Hara alırsan sən? Mən harda qeyd etdim sən? Atdırım onu. Eşidirsən? Mən sənə böyük tüpəldim. Bu söhbətləri sən eləməməli. Mən sənə hörmətim çoxdur. Sən eşidirsən, dövlət tamsan. Hələ danışmayıb şu. Ay kişi. Sənin xaraban haradır? Kim? Evin haradır? Gəl evə. Evi də satdım. Hamısı satdım. Burada olmaz yaşama. Satdım eski. Bura yaşayış üçün heç bir şey yoxdur. Heç bir şey yoxdur. Heç bir şey yoxdur. Satdım hər şeyi. Yandım havada. Dolaşıyorum. Yok.